Vaxtınız xeyir əziz tamaşaçılar. Kisal İnternet Televiziyasının efirində xoş gördük hər birinizi. Efirdə siyasi baxış verilişi də hər zaman olduğu kimi gündəmi müzakirə edəcək. Qonağımız Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri, millət vəkili Musa Quliyevdir. Musa müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızdan. Musa müəllim, gündəmi zəbt edən əsas müzakirə olunan məsələlərdən biri ABŞ prezidentinin Azərbaycanın beynəlxalq təhlükəsizlik məsələləri ilə bağlı siyasətini dəstəkləməsidir. Ümumiyyətlə Amerika Birləşmiş Ştatları Azərbaycanı etibarlı tərəfdaş kimi görür. Ümumi bir baxış keçirməyinizi istərdik, zəhmət olmasa. Tamamilə doğru deyirsiniz. Amerika Birləşmiş Ştatları Azərbaycanı şərqdə özünün etibarlı tərəfdaşlar hesab edir və Cənubi Qafqazda Azərbaycanın Amerika ilə münasibətləri getdikcə istiləşir və Amerika Azərbaycanı Cənubi Qafqazda və bütövlükdə regionda ən etibarlı tərəfdaş kimi qəbul edir və bunu dəfələrlə də istər Amerika Birləşmiş Ştatlarının prezidentinin məktubunda, istər digər sənədlərdə bu məsələ öz həllini tapmışdır. Sonuncu, Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın cənab prezidenti İlham Əliyevə müstəqillik günü ilə bağlı təbrik məktubunda da bu məsələlər öz əksini tapır və o məktubda da Amerika Birləşmiş Ştatlarının prezidenti bir daha göstərir ki, 30 il ərzində Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında daim yüksələn xətt üzrə münasibətlər inkişaf etmişdir, sıxlaşmışdır və bütün platformalarda Amerika Birləşmiş Ştatları Azərbaycanı dəstəkləmiş və Azərbaycan da dünyada sülhün bərqərar olunmasında, demokratiyanın inkişafında, Avropanın və qərb dövlətlərinin enerji təhlükəsinin təmin edilməsində həmişə etibarlı tərəfdaş kimi çıxış etmişdir və bu münasibətlə də Trump Azərbaycan xalqına və Azərbaycan prezidentinə öz minnətdarlığını bildirir. Eyni zamanda gələcəkdə də daha da bu münasibətləri inkişaf etdirmək arzusunda olduğunu bildirir. Həmin məktubda çox ciddi üç məqamı mən üzərində dayanmaq istəyirəm. Birinci, Amerika Birləşmiş Ştatlarının Azərbaycanın suverenliyinin və müstəqilliyini dəstəkləməsi, tanıması və suverenlik deyəndə burada həm ərazi bütövlüyü, həm dövlət quruluşu, həm dövlətin müstəqilliyi və s. nəzərdə tutulur və bu da Amerika Birləşmiş Ştatları kimi nəhəng bir dövlətin Qarabağ məsələsində hansı mövqe tutmasının bir daha göstəricisidir. Amerika Birləşmiş Ştatlarının Azərbaycanla münasibətləri artan xəttlə inkişaf edir və bu məktubda da özünü göstərir və həmin məktubda Azərbaycanın dünyada sülh prosesinə töhfələri qeyd olunur. Eyni zamanda Avropanın enerji təhlükəsizliyində Azərbaycanın etibarlı tərəfdaş olduğu bir daha vurğulanır. Digər bir məqam bu məktubda heç şübhəsiz ki, Azərbaycanın Amerika Birləşmiş Ştatları ilə münasibətlərində rolu və regionda rolu barəsindədir. Eyni zamanda Amerika Birləşmiş Ştatlarının prezidenti Qarabağ məsələsində də bu məktubda toxunur və ATƏT-in Minsk qrupunun üzvü olaraq Amerika Birləşmiş Ştatlarının bu prosesə daim töhfə verməsini və bu prosesin beynəlxalq aləmdə qəbul olunmuş çərçivədə, yəni ki, ərazi bütövlüyü məsələsi var burada, həll olunmasının tərəfdar olduğunu bildirir. Bütün bunlar hamısı nəyin göstəricisidir? Birinci növbədə Azərbaycan dövlətinin gücünün göstəricisidir. Yəni, sayılmayan bir dövlətə dünyanın ən aparıcı bir dövlətinin başçısı belə bu tərzdə məktub göndərməz. Digər tərəfdən Azərbaycanın daim apardığı siyasətin ardıcıl olması, ədalətli olması, doğru olması və bütün dünya siyasətinin oyun qaydalarının çərçivəsində olmasının göstəricisidir ki, yəni Azərbaycan digər bəzi dövlətlər kimi, xüsusən Ermənistan kimi dəyişən siyasət yürütməyibdir, həmişə siyasəti açıq olubdur və dünya dəyərlərinə uyğun olaraq siyasət aparıbdır. Və Amerika Birləşmiş Ştatlarının Azərbaycanla münasibətləri heç şübhəsiz ki, müxtəlif səpkilərdə və müxtəlif çərçivələrdə bundan sonra da inkişaf eləyəcək və onu da qeyd etmək lazım ki, bu münasibətlərin qurulmasında, inkişafında lider heyətlərinin çox böyük rolu və xidməti olmuşdur. O vaxt lider deməli, həm Clintonla görüşündə, həm Bushla görüşündə Azərbaycanın regionda nə qədər əhəmiyyətli bir dövlət
olduğunu və Azərbaycan dövlətinin belə derdim ki, gələcəyinin nə qədər parlaq olduğunu sübut edə bilmişdi. Şübhəsiz ki, 1994-cü ildə bağlanan əsrin müqaviləsi də Ümumilli Lider Heydəriyevin nüfuzunun, şəxsiyyətinin və uzaqgörənliyinin bir ifadəsi olaraq Amerika Birləşmiş Ştatlarını da, eyni zamanda Amerika Birləşmiş Ştatlarının neft kampaniyalarını da Azərbaycana gəlməsini və itibarlı bir tərəfdaş olmasının bir təməlini qoyan addımlardan biridir ki, sonradan bu proseslər Cənab Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildi və şübhəsiz ki, BMT-nin Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü seçilməsində də Amerika Birləşmiş Ştatları Azərbaycanı dəstəklədi və ondan sonraki proseslərdə də demək olar ki, bir çox səs vermələrdə Azərbaycan həmişə Amerikanın dəstəyini görmüşdür. Eyni zamanda Amerika tərəfində irəli sürdüyü bir çox məsələlərə Azərbaycan öz dəstəyini göstərmişdir. Məktubda koronavirusla mübarizə ilə də bağlı bir fikir var və orada da Azərbaycanın uğurla mübarizə aparılması qeyd olunur. Eyni zamanda Amerika Birləşmiş Ştatlarının da bir dünya nəhəngi olaraq bu problemin həllində də Azərbaycan xalqına hər cür dəstək verməsinin ifadəsi öz əksini tapmışdır. Bu məktub əslində belə deyil, həcmizə çox kiçikdir. Olduqca böyük də bir məktub deyil, bir təbrik məktubudur. Amma buradakı hər sözün, hər ifadənin olduqca böyük əhəmiyyəti vardır və siyasi kontekstdə Amerikanın Azərbaycana münasibətinə işıq salan bir məktubdur və bu işıqdan da görür ki, Azərbaycanın apardığı siyasət beynəlxalq aləmdə qəbul olunan bir siyasətdir, düzgün siyasətdir və bu siyasət nəticəsində Amerika Birləşmiş Ştatları da başda olmaqla dünyanın aparıcı dövlətləri Azərbaycan özünə dost dövlət hesab edir və şübhəsiz ki, Qarabağ məsələsinin də sülh yolu ilə həllində Azərbaycana hər cür dəstək verməyə o dövlətləri sövq edir. Aydındır, Musa müəllim. Çox təəssüflər olsun ki, pandemiya bugün öz aktuallığını qorumaqdadır və siz də qeyd etdiniz ki, ölkəmizdə bu istiqamətdə görülən tədbirlər təbii ki, bütün dünyaya bir örnək oldu. Ümumiyyətlə, müqayisəli bir istərdim ki, fikir bildirəsiniz. Bugün dünyada baş verən vəziyyət və bugün ölkəmizdə artıq yumuşaldılma, növbəti yumuşaldılma həyata keçir. Bax, bugünkü vəziyyəti necə şərh edərdiniz? Mən deyərdim ki, pandemiya hər halda bir indikator, bir lakmus kağızı kimi də bir əhəmiyyətli oldu. Bir çox dövlətlərin həm gücünün, həm idarə etmə belə dərdim, sisteminin keyfiyyətinin, vətəndaşların intizamlılığının, məsuliyyətliyinin, dövlətin və dövlət rəhbərinin vətəndaşa çağırışa münasibətlərinin bir belə dərdim, yeni bir indikator oldu və ortaya çıxdı. Bir çox deyək, dünyanın aparıcı dövlətləri, zəngin dövlətləri, səhiyyə sistemi inkişaf etmiş dövlətləri pandemiya yayılanda belə çox çətin bir vəziyyətə düşdülər. Sürətlə orada, deməli, o ölkələrdə bu epidemiya yayıldı. Ölənlərin sayı sürətlə artdı, yoluxanların sayı sürətlə artdı, xəstəxanalarda yer olmadı, tibb personalının fiziki cəhətdən xəstələrə çatdırıb yardım göstərmək imkanları məhdud oldu. Bir çox xəstələri hətta evlərdə və ambulator şəraitdə telefonlarla məsləhət verməklə müalicə etmək belə dərdin zoru zərurəti qarşısında qaldılar. Məsələn, İtaliya kimi, Fransa kimi, İspaniya kimi, İsveç kimi, məsələn, dünyanın zəngin dövlətləri, Amerika Birləşmiş Ştatlarının özü nə qədər çətinliklərlə üzləşdi və müqayisə aparanda Azərbaycan bu dövlətlərdən pandemiya ilə mübarizədə xeyli irəlidə oldu, xeyli uğur qazandı, xeyli az itkilərlə demək olar ki, bu prosesdən çıxmaq ərəfəsindədir. Ümumdünya Səhiyyə Təşkilatı ilə sıx biz əlaqədar işlədik. İlk gündən başlayaraq Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi də Azərbaycana bir missiya göndərdi. Bu epidemiyanın ilkin etaplarında işin necə düzgün təşkil olunduğuna onlar da belə deyirəm, öz yüksək qiymətlərini verdilər və Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru da bir neçə dəfə Azərbaycanın bu sahədə uğurlu fəaliyyətini dünya ölkələrinə nümunə kimi göstərdi. Cənab prezidentə iki dəfə məktub yazdı, iki dəfə belə dərdim, zirvə
video konferanslarına koşularak Azerbaycan'ın uğurlarını qeyd etdi. Bunlar hamısı çok büyük kıymetlerdir ve gelecek tarihçiler bu kıymete, bu değerlere kıymet verecekler. Bunun esas sebebi neyle ibarətdir? Birinci növbədə Azerbaycan'ın çok düzgün, möhkəm idarəçilik sisteminin qurulması. Ve bu idarəçilik sisteminə xalqın həqiqi mənasında çətin vəziyyətdə, ağır məqamda liderlik rolunu öz üzərinə götürüb və xalqı düzgün yolla apara biləcək bir liderin olması Cənab Prezidentin şəxsində bu liderin bütün koronavirusla mübarizəni uğurlu təşkil etməsi və ilk günündən yəqin ki, son günə qədər Cənab Prezidentin bu məsələ diqqətindədir və bundan sonra da diqqətində olacaqdır. Eyni zamanda Cənab Prezidentin məsələyə kompleks yanaşması, yəni təkcə bunu bir tibb aspektini deyil, iqtisadi aspekti, sosial aspekti, psixoloji aspekti, mənəvi aspekti, bunlar hamısı öncədən nəzərdə tutuldu və hətta dünya ölkələri pandemiyanı 3-cü dünya müharibəsinə bərabər vəziyyətdə tutmamışdan öncə də Cənab Prezident müharibə qanunlarını tətbiq edərək, yəni ölkədə karantin rejimi tətbiq etdi və operativ qərargah yaradaraq bütün fövqəladə hallarda olduğu kimi bir mərkəzdən idarəni təmin etdi. Operativ qərargahın deməli formalaşması o da belə yəni təsadüfi deyildi. Yəni burada da bütün sahələri əhatə edəcək mütəxəssislərin və nüfuzlu şəxslərin orada olması və operativ qərargahda heç şübhəsiz ki ölkənin baş nazirinin rəhbərlik etməsi bu deməkdir ki, yəni bu hökumət səviyyəsində ən ali səviyyədə qurulan bir qurumudur. Və Cənab Prezident demək olar ki hər gün bu məsələni öz gündəliyində saxladı. Sərəncamlar verdi müxtəlif istiqamətlər üzrə. İlk gündən də xaricdə olan vətəndaşların Azərbaycana gətirilməsi təmin olundu. Sərhəd keçid məntəqələrində karantin rejiminə uyğun rejim tətbiq olundu. Ondan sonra sosial müdafiəni təmin etmək üçün vəsaitlər ayrıldı. İqtisadi bir fəallığın aşağı düşməməsinin qarşısını almaqdan ötürü tədbirlər görüldü. Və s. belə çox geniş tədbirlər görüldü və bu tədbirlər nəticəsində Azərbaycan deməli birinci dalğanı çox yüngül şəkildə həyata keçirdi, karantin rejimini uğurla sonlandırmağa doğru getdi. İndi ikinci dalğa başlayıbdır. Yəni mən bu dalğaları da bir, nisbi bir şey hesab edirəm. Yəni bir böyük dalğadansa 5, 10, 15, 20 kiçik dalğaların olması daha yaxşıdır ki, az həcmdə, az sayda insanlar deyək, klinikalara cəlb olunur. Ən təhlükəsi nə idi? Məsələn, Avropa ölkələrinin səhvi nə idi? Vaxtında düzgün tədbir, yanaşma tədbirlər olmadığına görə kütləvi şəkildə insanlar yoluxdu, xəstəxanalarda yer olmadı. Amma bizdə gör, necə öncədən tədbirlər görüldü ki, deməli, xəstəxanalar 20-yə yaxın xəstəxana boşaldıldı bu məqsəd üçün. Ölkənin ən böyük klinikası, yeni klinika açılan kimi bu məqsədə xidmət etdi və Cənab Prezident hörmətli 1-ci Vitse Prezident Mehriban xanım Əliyeva ilə bir yerdə oraya getdilər, onun açılışını etdilər və koronavirus xəstələrinin bunu istifadəsinə verdilər. Və üstəgəl 10 yeni modul tipli klinikanın açılması barədə Cənab Prezidentin sərəncamı oldu. 16-sı dövlət büdcəsi vəsait hesabına, 4-ü isə özəl sektorun töhfəsi olaraq açılması nəzərdə tutulub. Bunlara qədər, buna ötürü də Cənab Prezidentin sərəncamına 100 milyon manatdan çox vəsait ayrıldı. Həm klinikaların açılmasına, həm onların avadanlığına təchiz olunmaq. Bütövlükdə koronavirusla mübarizə devrində Azərbaycan dövləti 3 milyard yarımdan çox vəsaitin bu sahəyə yönəldilməsinə belə dərdim, qərar verdi və vətəndaşlarımız da çox belə ciddi bir çətinlik çəkmədən bu prosesi keçdilər. İndi bəzən söyləyir, mən həkim olaraq məsələni deyirəm, bəzən söyləyirlər ki, ikinci dalğası da daha çox adamlar yoluxur falan, bundan qorxmaq lazım deyil. Əsas birinci etapıdır ki, biz bunu rahat keçirdik, müəyyən təcrübələr əldə etdik, sistem quruldu, testlər ölkəyə alınıb gətirildi, bu koronavirusla mübarizədə
əsas rol oynaya biləcək süni tənəffüs aparatları kifayət qədər ehtiyatları yığıldı. Sonraki etaplarda artıq biz demək olar ki, bu məsələ nəzarət altında həyata keçiriləcək. Görürsünüz, ölüm sayı bizdə lap aşağı göstəricilərdən biridir dünyada. Testlərlə deməli, yoluxma arasındakı nisbət də çox müsbətdir. Bəzən deyirlər ki, son dövrlərdə yoluxanların sayı çoxdur. Mən biraz başqa cür düşünürəm. Son dövrlərdə testlərin də sayı çox artdığına görə, daha çox insanları biz bu prosesə cəlb etdiyinə görə, nelə ölkələr var ki, testlər Azərbaycanın əhalisi 10 dəfələrlə çoxdur, testlər Azərbaycandan da az aparılır. Orada təbii ki, yoluxma rəqəmləri çox aşağı olacaq. Amma bu demək deyil ki, orada yoluxma yoxdur. Əsas məsələ odur ki, ağırlaşmalar olmamış Azərbaycan həkimləri, Azərbaycan təbibi bu xəstələri aşkar edir. Onları lazımı müşahidəyə və müalicəyə götürür və qısa müddət ərzində də sağalaraq evlərinə buraxılırlar. Və dünyasını dəyişənlərin biz statistikasına və onların belə dərdim dinamikasına baxsaq, bunların çoxusu dünyasını dəyişəndə yanaşı xəstəliklərdən dünyasını dəyişən, o yanaşı xəstələrin ağırlaşmasında dünyasını dəyişən yaşlı insanlardır ki, və biz nəzərə alsaq ki, əgər Azərbaycanda ildə təxminən 60 min insan dünyasını dəyişir, təxminən aya düşür 5 min, belə götürək, düzdürmü? Və 5 min içərisində tutaq ki, cəmsi ayda bir 15-20 adam bundan çox deyil artıq, koronavirustan öz dünyasını dəyişibsə, bu çox cüzi bir göstəricidir və bizim heç bir vətəndaşlarımızı da narahat etməsin. Amma bu o demək deyil ki, biz məsuliyyət hissini azaltmalıyıq, intizamı azaltmalıyıq, əvvəlki qaydalarda həyatımızı davam etməliyik, xeyr. Və bu hamının işi, Cənab Prezidentin rəhbəri altında dövlət olduqca böyük işlər görübdür, güc sərf eləyir, pul sərf eləyir, vaxtını sərf eləyir. Həkimlərimiz nə boyda əziyyətlər çəkiblər və nə boyda fədakarlıqlar göstəriblər, polis işçilərimiz, daxili qoşunlar və s. Elə siz jurnalistlər nə boyda riskin altında işləmişsiniz, amma bunu hər bir vətəndaş dərk eləməli ki, bu boyda insanların əməyinə də qiymət vermək və gələcəkdə ən azı özlərini qorumaqla cəmiyyətə xidmət etmək hər birimizin borcudur. Bununla bağlı karantin rejimi bugündən, demək olar ki, artıq SMS-lərlə icazə alınması olmadan çıxma şərti ilə daha da yüngülləşir. Bir sıra sahələrdə işlər başlayır. Bu o demək deyil ki, insanlarımız deməli bu qaydalara əməl etməsinlər. Sosial məsafə qorunmalıdır, sosial təcrid imkan daxilində qorunmalıdır. Dezinfeksiya etici vasitələrdən istifadə olunmalıdır. Sanitar gigiyenik normalara əməl olunmalıdır. O vaxta qədər ki, Cənab Prezident də söylədi, nə vaxta qədər ki, koronavirusun vaksini tapılmayıbdır, bu təhlükəni hesab edər ki, qalmaqdadır və koronavirus da dünyada, dünya atmosferində, dünya torpağında hələ uzun müddət qalacaqdır. Yəqin ki, birazdan immunitet də formalaşacaq, amma virusa qarşı vaksin və ona spesifik dərman tapılana qədər biz özümüzü bu yoldan qorumalıyıq. Aydın Nurmusa müəllim, istərdim iqtisadi cəhətə bir toxunaq. Orada, bugün iqtisadi sferada görülən işlər post-pandemiya dövrünün mənzərəsini necə yaradır sizcə? Əvvəla bunu, post-pandemiya dövrünə hazırlıq. Əvvəla onu deyim ki, biz bunu istəsək də, istəməsək də, söyləsək də, söyləməsək də, koronavirus dünya iqtisadiyyatına olduqca böyük zərər vurdu və dünya iqtisadiyyatı xeylə geriləyib və bundan sonra da geriləyəcəkdir. Və iqtisadiyyatın geriliyi ikinci tərəfdən enerji daşıyıcılarının qiymətinin aşağı düşməsinə, onlara tələbatın azalmasına gətirib çıxarır ki, bu da iqtisadiyyatı neftlə bağlı olan ölkələrin, o cümlədən Azərbaycanın iqtisadiyyatına ikinci bir zərəri gətirəcəkdir. Amma Azərbaycan prezidenti bu məsələləri öncədən görərək, proqnozlaşdıraraq, koronavirus infeksiyasının Azərbaycan iqtisadiyyatına, iqtisadi fəallığa, məşğulluğa, əhalinin sosial müdafiəsinə təsirlərini minimum endirməkdən ötürü 19 mart tarixində bu ilin bir sərəncam imzaladı. Həmin sərəncamın icrası olaraq baş nazirin qərarı ilə Nazirlər Kabineti tədbirlər planı hazırladı və o tədbirlər planında bir hissəsi artıq həyata keçirilib, bir hissəsi də davamlı şəkildə həyata keçirilib. Məqsəd nə idi? Məqsəd birinci növbədə
iqtisadi fəallığı qorumaqdır. Yəni, iş yerlərinin qorunub saxlanılması çox vacib bir amildir. Çünki bir iş yerinin açılmasına xeyli vaxt və ən azı 5000 dollar vəsait lazım. Bir iş yerinin açılmasına. Və cənab prezidentin sərəncamı 300 min iş yeri qorunub saxlandı. Bu, özəl sektorda xüsusən mikro və kiçik sahibkarlıq sayəsində. 700 minə yaxın özəl sektorda çalışan işçinin əmək haqqı dövlət tərəfindən verilməyən ortaylıq əmək haqqı onların da iş yeri qorunub saxlanmış oldu. Təxminən 1 milyon iş yeri. Və 900 mindən çox dövlət büdcəsində çalışan insanlar işləmədiyi halda karantin dövründə onların da əmək haqqı ödənildi, saxlanıldı. Bundan başqa güzəşli şərtlərlə kredit verilməsi sahibkarlığın inkişafına və alınan kreditlərin bir hissəsinin dövlət tərəfindən qarşılanması, kredit faizlərinin aşağı salınması, kredit müddətinin uzadılması da sahibkarın inkişafına öz dəstəyini verəcəkdir. İndi biz bilmirik, bu iqtisadi əlaqələr nə zaman bərpa olunacaq? Yəni, turizm əlaqələridir, sonra digər ölkələrlə gediş-gəliş və s. Biz bilmirik nə vaxt bərpa olunacaq. Amma bundan asılı olmayaraq, biz öz iqtisadiyyatımızı ona hesablamalıyıq ki, koronavirus Azərbaycan vətəndaşının sosial rifah halına mənfi təsir göstərməsin. Və görürsünüz, bax, bu devir ərzində bir dənə də olsun sosial proqram nə təxirə salınmadı, nə həcm azalmadı. Pensiyalar vaxtında və hətta vaxtından əvvəl verildi, müavinətlər hamısı verildi, ünvanlı sosial yardım, özünə məşğulluq proqramları və digər proqramlar hamısı vaxtında verildi. Və onların asanlaşdırılması üçün də dövlət tədbirlər gördü. Əlavə olaraq, o işləməyən, yəni vaxtında əmək müqaviləsi olmadan çalışan və qeyri-legal məşğulluqda olan insanların da deməli, sosial müdafiəni təmin etməkdən ötürü dövlət tərəfindən təxminən 600 min insanın sosial müdafiəsi təmin edən yaşayış minimum həcmində 190 manat deməli, dövlət büdcəsindən vəsait ayrıldı. 50 min əlavə sosial işlər üçün iş yeri açıldı və buna da nə qədər vəsait ayrıldı. Bütün bunlar hamısı o demək ki, cənab prezidentin rəhbərliyi etdiyi Azərbaycan dövləti bir sosial dövlətdir və ən ağır belə deyərdim, çətin vəziyyətdə də əhalinin sosial müdafiəsi ön plandadır. Amma iqtisadiyyatımızın nə zaman əvvəlki səviyyəyə qalxmağı və nə zaman daha yüksək rəqəmlər ifadə etməyi təkcə bizim öz daxili siyasətimizdən asılı olan bir məsələ deyil. Bunu açıq deməyimiz lazımdır və dünya iqtisadiyyatına bağlıdır. Çünki dünyadan qopmuş heç bir dövlət yoxdur bu. Hamı bir-birinə inteqrasiya edib. Sənin istehsal etdiyin bugün ən qiymətli məhsulu alan yoxdursa, o məhsulun heç bir dəyəri yoxdur. Və yaxud da sən əvvəl hardansa ki, hər hansı bir məhsul alırsansa, o məhsulu istehsal eləyən yoxdursa, qıtlaşıbsa, qiyməti bahadırsa, deməli, sənin ölkəndə ondan bağlı problemlər çıxacaq. Amma əsas məsələ odur ki, insanlarımızın ehtiyacı tam şəkildə ödənilir və bu üç ay hamımız bir yerdə yaşamışıq. Görürük də, o qədər insanlarımız çox ciddi bir məhrumiyyətlərlə də üzləşmədilər. İnşallah bundan sonra da üzləşməyəcəklər. Azərbaycan kifayət qədər güclü dövlətdir, iqtisadi potensialı çox olan dövlətdir və bizim kifayət qədər ehtiyat yastığımız var. Fondlarımızda kifayət qədər təxminən Azərbaycanın 3 illik büdcəsi qədər bizim təkcə neft fondunda imkanlarımız var. Yəni, buna görə narahat olmağa dəyinməz. Əsas odur ki, bizim insan itkilərimiz az oldu. Cənab Prezident söylədi, bəzi ölkələrdə iqtisadiyyat mı birinci olmalıdır, yəni insanların sağlamlığını qorumaq birinci olmalıdır. Belə fikirlər, fikir ayrılığı vardı, dilemmalar vardı, müzakirə gedirdi. Cənab Prezident konkret şəkildə söylədi. Bizim üçün bu müzakirə mövzusu deyil, bizim üçün Azərbaycan vətəndaşının sağlamlığı birinci növbədədir. Və bu əsl liderin, əsl xalqın belə seçdiyi rəhbərin mövqeyidir ki, bir daha bunu Azərbaycan xalqı gördü və dünya gördü. Təşəkkür edirik, Saməllim. Minnətdarlığımızı bildiririk. Çox sağ olun. Belə əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız Milli Məclisin Əmək və Sosial Siyasiyyət Komitəsinin sədri, millət vəkili Musa Quliyev idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.